Şamaxıda mikroavtobusla minik avtomobili toqquşdu. 10 nəfər xəsarət aldı. Balakəndə isə 69 yaşlı qadını maşın vuraraq öldürdü. 247 kilogram narkotik maddə məhv edildi. Kamala Harris Trump'a qarşı mübarizə aparmağa hazırdır. Mənim niyyətim namizədliyi qazanmaq və qalib olmaqdır. Trump isə bu dəfə Harris'i məsxərəyə qoydu. Mən ona gülən Kamala deyirəm. Heç onun gülüşünü görmüsünüz, o dəlidir. 130 ilə yaxın yaşı olan Alman tikilisindən İTV Xəbərin reportajı. 19-cu əsrin əvvəllərində ölkəmizə köçürülən almanların izi ilə bu dəfə Göygöl rayonunda deyil, Samux rayonunun Karayeri qəsəbəsindəyik. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 15-i olan buraxılışını təqdim edirik. Studiyada Ayşən Hüseynovadır. Dövlət Sərhəd Xidməti tərəfindən qanunsuz dövriyyədən çıxarılan 247 kilogram narkotik məhv edilib. Proses narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının işçi qrupunun və dövlət orqanlarının əməkdaşlarından ibarət komissiya üzvlərinin iştirakı ilə keçirilib. Tədbir zamanı ümumi çəkisi 247 kilogram olan müxtəlif xassəli narkotik vasitə, həşiş qətranı, tiryək, marixuana, heroin məhv edilib. Balakəndə yaşlı qadını avtomobil vuraraq öldürüb. Hadisə Balakən-Qabaqçöl avtomobil yolunun Talalar kəndi ərazisindən keçən hissəsində baş verib. Rayon sakini Ramil Məmmədov idarə etdiyi avtomobillə yolu keçən piyada 69 yaşlı Sürəyya Murtuzəliyevanı vurub. Ağır yaralanan piyada Balakən rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır. Şamaxıda mikroavtobus mini avtomobili ilə toqquşub. Hadisə Bakı-Şamaxı-Yevlax avtomobil yolunda rayonun Muğanlı kəndindən keçən hissəsində baş verib. İlkin məlumata görə Şamaxıdan Ağsu istiqamətində hərəkətdə olan mikroavtobus əks istiqamətdən gələn mini avtomobilinə çırpılıb. Qəza nəticəsində mikroavtobusda olan şəxslərdən 10 nəfərin xəsarət aldığı bildirilir. Yaralılar Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər, faktla bağlı araşdırma aparılır. Xalq artisti Ağadadaş Ağayev özəl klinikada çalışan Nəzakət Paşayevaya baltayla xəsarət yetirməkdə şübhəli bilinir. Bu barədə klinikanın gözətçisi Nurəddin Cəlilov ərizə ilə polisə müraciət edib. Şikayətdə qeyd olunub ki, Ağadadaş Ağayev gözətçini təhqir edib, ona tərəf balta atıb. Balta klinikada çalışan Nəzakət Paşayevanın ayaq nahiyəsinə dəyib. Daxili İşlər Nazirliyi faktı təsdiqləyib. Hazırda Binəqədi rayon polis idarəsində araşdırma aparılır. Ağadadaş Ağayevin balta ilə hədələdiyi iddia olunan şəxs və zərər çəkən şəxs bu özəl hospitalda çalışır. Lakin biz bununla bağlı hospitaldan bir rəsmi cavab almaq istəsək də, onlar bizə heç bir məlumat vermədilər. Balta ilə iş görmüş, qulağı qanayıb, bəlkə əlində balta gəlib, deyib ki, bura işçiyə, deyib ki, bir də həkim səhəliyin, göndəriyin, bu qulağımın qanını saxlasın. Eşitdimək yerə, mən yolun otayın dedim. Eşitdimək yerə, bu məsəl üçün niyəm? Mən gedəm oradan həkim çağıram.
Tovuzda isə 40 qəpiyə görə gənc oğlan ölümcül döyülüb. Hadisə rayonun Dondarquşçu kəndinin giriş hissəsində baş verib. Rayonun aşağı Quşçu kənd sakini Elşən Quliyev tanımadığı şəxslər tərəfindən döyülüb. Hadisənin iki nəfərin boks aparatına atdığı 40 qəpiyə görə baş verdiyi deyilir. Yaxınlıqdakı mağazanın gecə növbəsində işləyən Elşəndən aparatın niyə işləmədiyini soruşublar. Elşən isə mağazada çalışdığını bildirib. Bu zaman şəxslər arasında mübahisə yaranıb və onlar əlbəyaxı olublar. Hadisə mağazanın təhlükəsizlik kameraları tərəfindən qeydə alınıb. Faktla bağlı Tovuz rayon polis şöbəsində müvafiq araşdırmalara başlanılıb. Elşən Quliyevi döyən şəxslərin kimliyinin müəyyənləşdirilib saxlanılması istiqamətində də tədbirlər davam etdirilir. Gəliblər, bu boks aparatına 40 qəpik salıblar. Bu boks aparatı açılmıyor. Burada şu an üstüne düşürürler ki, mənim 40 qəpimi verin. Böyle deyip bizlik döyüldü, aparat biz mağazına bakırıq. Onun üstüne şu an burada döyüblər. Sonra da aparırlar Dondar yolunda, döyüblər, bıçaq da çıxardıblar uşağa. Tabi eləcə olur hadisə. Uşaq burada işləyir. Hə, burada mağazında işləyir, gecə etməyində. Rayon mərkəzinin mərkəzi xəstəxanasının acil şöbəsinə aşağı Quşçu kənd sakini 2002-ci il təvəllüdlü kişi cinsli şəxs qapalı kəllə beyin travmasına daxil olmuşdur. Tərəfimizdən ilkin tibbi yardım göstərildikdən sonra xəstənin vəziyyətini nəzərə alaraq cərrahi şöbəsinə köçürülmüşdür. Vəziyyəti hal-hazırda stabil olaraq qalmaqdadır. Həyat təhlükəsi xeyir yoxdur. Şirvanda seçki mübahisələrini məhkəmə qaydasında həlli mövzusunda seminar müşavirə keçirilib. Seminar müşavirədə region üzrə apellyasiya məhkəmələrinin dairə seçki komissiyalarının sədrləri iştirak ediblər. Onlara növbədənkənar parlament seçkilərində vətəndaşların seçki hüquqlarının realizə olunmasında qanunvericiliyin tələblərinə dəqiqliklə riayət olunmasının vacibliyi diqqətə çatdırılıb, lazımi tövsiyələr verilib. Bununla yanaşı seçki ilə bağlı bir neçə təqdimatlar dinlənilib. İştirakçılara seçki məcəlləsinin müraciət və şikayətlərə dair tələbləri, habelə seçki hüququnun müdafiəsi ilə bağlı qanunvericiliyin məhkəmələr tərəfindən tətbiqi təcrübəsi barədə ətraflı məlumat verilib, suallara aydınlıq gətirilib. Qeyd eləməliyəm ki, bu tədbirlər həqiqətən də son nəticədə müsbət rolunu oynayır. Belə ki, həm şikayətlərin sayı azalır, eyni zamanda şikayətlər mahiyyət üzrə baxılması zamanı əvvəllər buraxılan səhvlərə yol verilmir. Amma bununla yanaşı, eyni zamanda şikayətçi tərəf dairə seçki komissiyasının qərarına razılaşmayanda məhkəməyə müraciət edir və bu məhkəmə qaydasında bu məsələ həll olunur. Sentyabrın 1-nə təyin edilən növbədənkənar parlament seçkiləri ilə əlaqədar Şəkidə də seçki mübahisələrinin məhkəmə qaydasında həlli mövzusunda seminar müşavirə keçirilib. Seminar müşavirədə region üzrə apellyasiya məhkəmələrinin hakimləri və 17 dairə seçki komissiyalarının sədrləri iştirak edib. Seminar müşavirədə seçkilərdə vətəndaşların seçki hüquqlarının pozulması ilə əlaqədar şikayət və müraciətlərin seçki komissiyalarında araşdırılması prinsipləri və xüsusiyyətləri, həmçinin seçkilərdə seçki hüquqlarının müdafiəsi ilə bağlı qanunvericiliyin məhkəmələr tərəfindən tətbiqi təcrübəsi haqqında məlumat verilib. Kamala Harris ilk dəfə ictimaiyyət qarşısında açıqlama verib. O, Trump-a qarşı mübarizə aparmağa hazır olduğunu deyib. Trump isə bu dəfə həm Harris-i, həm də Biden-i məsxərəyə qoyub. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden'ın Kamala Harris'i prezidentliyə namizəd olaraq təqdim etməsinin ardından Harris ilk dəfə ictimaiyyətə açıqlama verib. O, Joe Biden'ın vəzifə səlahiyyətlərinin icrasını hələ davam etdirdiyini və Birləşmiş Ştatlar vətəndaşlarının gələcəyi uğrunda mübarizə apardığını deyib. Eyni zamanda namizəd olmaq və qalib gəlmək niyyətinin olduğunu da dilə gətirən Harris, seçildiyi təqdirdə bir çox işə imza atacağından danışıb. Bu yolda Birləşmiş Ştatlar Kongresinin üzvlərinin köməyinə ehtiyacı olacağını bildirib. Mənim niyyətim namizədliyi qazanmaq və qalib olmaqdır. Beləliklə, qarşıdakı günlərdə, həftələrdə mən sizinlə birlikdə Demokratlar Partiyasını insanlarımızı bir araya gətirmək üçün əlimdən gələni edəcəm. Qarşıdakı 106 gündə görüləsi işlərimiz var. Döyülməli qapılarımız, danışacağımız insanlar, etməli olduğumuz telefon zənglərimiz var və qalib gəlmək üçün seçkimiz var. Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd, sabiq dövlət başçısı Donald Trump isə rəqibini, onun gülüşünü məsxəriyə qoyub və Kamala Harris'i dəli adlandırıb.
O, həmçinin Nümayəndələr Palatasının keçmiş spikeri Nancy Pelosi-nin də eyni problemlərinin olduğunu açıqlayıb. Mən ona gülən Kamala deyirəm. Heç onun gülüşünü görmüsünüz? Bilirsiniz, insanın gülüşü çox şey deyir. O, əsl dəlidir. Düzdür, o Nancy Pelosi qədər dəli deyil. Nancy Pelosi-nin Biden-i satdığını gördünüzmü? Məncə gördünüz. İt kimi ondan üz döndərdi. Biden haqqında bilmirəm, o davam etməlidir mi dedi. O 100% Biden-in namizəd kimi qalacağına əmin deyildi. Nancy Pelosi taxta biti kimi dəlidir. Donald Trump ölkə prezidenti Joe Biden'ın sağlamlıq vəziyyətinin yaxşı olmadığını da dilə gətirib. Qeyd edib ki, o uşaqların qalxa biləcəyi pilləkənlərdən belə qalxa bilmir. Məncə kimsə onu yoxlamalıdır. Onun həkimlərinin dediklərinə nəzər salmaq lazımdır. Çünki həkimlər onun yaxşı vəziyyətdə olduğunu deyirlər. Mən həkim deyiləm. Ancaq ötən gün gördüm ki, hava qüvvələrinə gedərkən uşaqların qalxa biləcəyi pilləkənlərdən belə qalxa bilmir. Ancaq həkimlər onun səhhətinin yaxşı olduğunu deyir. Mən belə düşünmürəm, onun səhhəti yaxşı deyil. Qeyd edək ki, Birləşmiş Ştatlar prezidenti Joe Biden prezidentliyə namizədliyini geri götürüb və ölkənin vitse-prezidenti Kamala Harris-i prezidentliyə namizəd olaraq təklif edib. Yerli kütləvi informasiya vasitələrinin məlumatlarında artıq 2538 nümayəndənin Harris-ə öz dəstəyini verdiyi bildirilib. Demokratlar Partiyasının qaydalarına əsasən namizədliyin təsdiq olunması üçün minimum 1976 səs toplanmalıdır. Bununla belə qeyd olunur ki, bu rəqəmlər rəsmi və yekun nəticə deyil. Media orqanları onu da qeyd edir ki, Prezident Biden seçkilərdən kənarlaşdıqdan sonra Harris-in kampaniyası bir gündə rekord məbləğdə 81 milyon dollar ianə toplayıb. Bu da prezidentlik kampaniyaları tarixində ən yüksək məbləğdir. Onun namizəd olub-olmaması isə avqustun 29-dan 22-sinə qədər partiyanın Chicago-da keçiriləcək qurultayında məlum olacaq. Xatırladaq ki, Birləşmiş Ştatlarda prezident seçkiləri noyabrın 5-də keçiriləcək. Serbiyada hökm sürən anomal isti Rusanda gölünün qurumasına səbəb olub. Ölkənin əsas istirahət yerlərindən biri hesab olunan bu göldə yaranan son mənzərə yerli sakinlər arasında narahatlığa səbəb olub. Qeyd edək ki, ölkənin Səhiyyə İnstitutu qızmar isti ilə əlaqədar 10 bələdiyyədə təhlükəli vəziyyət elan edib. Serbiyanın bəzi bölgələrində isə havanın temperaturu 40 dərəcəyə çatıb. Paytaxt Belqradda isə ən isti gün təxminən 39 dərəcə olmaqla ilun 16-sında qeyd alınıb. XIX əsrdə Alman ailələri ölkəmizin qərb regionunda bir çox ərazilərdə məskunlaşaraq ayrı-ayrı fəaliyyət sahələri ilə məşğul olublar. Üzümçülük və şərabçılıq isə bu mənada üstünlük təşkil edib. Məşhur Alman qardaşları tərəfindən Samuqda inşa edilən və 130-a yaxın yaşı olan şərab zavodu da bunun bir nümunəsidir. Əməkdaşlarımız həmin zavodda olublar. Gördüyünüz bu tikilinin yaşı bir əsr yarıma bərabərdir. Yerləşdiyi qəsəbə də məhz tarixini bu binanın tikintisindən götürüb. O vaxtlar almanlar daha çox şərabçılıqla məşğul olurdular. 1860-cı il Azərbaycanda əsası Helenendorflu alman sahibkar Forer tərəfindən qoyulmuş iri şərabçılıq sənayesinin təşəkkülü ili olur. Həmin ildən də Forer şərab satışı ilə məşğul olmağa başlayır. Üzüm bağları salmaq üçün onlar indiki Samux ərazisindən 900 desətin torpaq alırlar. Beləliklə, burada Qara Yeri qəsəbəsinin də təməli qoyulur. O vaxta gedərsə, bura yerli əhalinin qış otlağı olub. 19-cu əsrin əvvəllərində ölkəmizə köçürülən almanların izi ilə bu dəfə Göygöl rayonunda deyil, Samux rayonunun Qara Yeri qəsəbəsindəyik. Üzüm bağları salan Forer qardaşları üzümü emal etmək üçün zavod inşa etdiriblər. Məsələdə çalışacaq işçilər üçün bir neçə binada inşa olunur ki, hazırda Qara Yeri qəsəbəsi də belə formalaşır. Bu Forer qardaşları tərəfindən tikilmiş çaxır üzüm istehsal emalı zavodudur. Yəni, bu üzüm emal zavodu Azərbaycanda 2-3 dənə, yəni, çox yoxdur. Bura 1850-ci illərdə Forer qardaşları tərəfindən minlərlə hektarlarla üzüm bağları salınıb. Ondan sonra bu zavodun tikintisinə başlayıblar. 1896-cı ildə bu zirzəmi içində qarışıq olmaqla bina tikilib hazır olub.
Divarların qalınlığı 1 metr 20 santimetrə çatan zirzəmi 10 metr dərinlikdə yerləşir. Fəsildən asılı olmayaraq burada temperatur dəyişmir. Çöldə 40 dərəcə isti olsa belə, burada hərarət 16-18 dərəcədən yuxarı qalxmır. Zirzəmidə istehsal zallarının və saxlama zallarının hündürlüyü təxminən 6 metrə yaxındır. Lakin həmin zalları bir-biri ilə təxminən 2 metrə yaxın hündürlüyü olan belə bir dəhlizlər birləşdirir. Zirzəminin yuxarı hissəsi qırmızı kərpişdən hörülübdür. Kərpiclərin hörülməsində hansı materialdan istifadə olunması hələ də məlum deyil. Zavodun yerüstü binasında zamanla müəyyən çatlar əmələ gəlsə də, zirzəmidə bir dənə də olsun xəsər yoxdur. Sadəcə rütubət artıq olduğundan divarlarda qaralma müşahidə olunur. Zirzəmi havalandırma sistemi, kanalizasiya və kiçik dəmir yolu xətti ilə də təchiz olunub. Havalanmalar da birbaşa binanın üstünə çıxırlar. Hər seksiyanın öz havalanması var, kanalizasiya sistemləri var. Hanım, kanalizasiya sisteminin necə çəkiblərsə biz bilmirik bunun çıxışı hardandır. Günlərlə bura su axıtmışıq, bu suyun çıxışı hardan çıxıb, yəni bilmirik. Dəmir yol xətti kimi, beləcə dəmir yol xətti düzəldiblər ağır əşyaları daşımaq üçün arabaları olubdur. Uzunluğu 150 metrdən artıqdır, bu binanın, bu seksiyanın 150 metrdən artıqdır. Başqa 4 dənə əlavə seksiyaları var, onların da hər biri 50 metrdən artıqdır. Bu 50 metrdən sonra başqa çıxış var, o tərəfdə də yenə 4 dənə bölümləri var. Zavod sahibkar tərəfindən özəlləşdirilsə də orada olan ənənələr bu gün də yaşadılır. Bu 1971-ci ildən qoyulan çaxırlarımız var burada. Saxlamışıq bu zirzəmilərdə. 1991-ci ildən qoyulanlar var. Bu kiçik bir zirzəmidir, ancaq butulkalar üçündür. Almanların qrup yaratdığı bu yeraltı dünya indi turistik məkan kimi də əhəmiyyət kəsb edir. İllər öncə Forerlərin nəvələri ölkəmizdə səfərdə olanda babalarının tikdiyi bu zavoda da baş çəkiblər. Onlar bu yerlərin qorunub saxlanılmasından məmnun olduqlarını bildiriblər. Məkanı ziyarət edənlərin çoxluğu nəzərə alınaraq, bu yerin bərpa olunaraq daha səliqəli şəkildə turistlərə tanıdılması prioritetdir. Tahirə Tağıyeva, Ramin Mehdi, Səbinə Şükürova, İTV Xəbər, Samux. İnsan orqanizmi olduqca mürəkkəb quruluşa malikdir. Bir orqanı hər tərəfli tədqiq etmək uzun illər tələb edir. Son dövrlərdə isə mütəxəssislər bədən üzvlərimizə uyğunlaşan, hətta onların funksiyasını yerinə yetirə biləcək ixtiralarla qarşımıza çıxırlar. Bu dəfəki iddiaları isə insan ayağına bərabər olan protezdir. Gezərkən ayaqlarınızın yerdəki hər bir qeyri-bərabərliyə neçə dəfə uyğunlaşdığını heç düşünmüsünüz? İtaliyalı mütəxəssislərin təqdim etdiyi yeni bionik protezlə ayağını itirənlər qeyri-bərabər və sürüşkən səthlər üzərində daha sərbəst gəzə biləcəklər. İxtiranı reallaşdırmaq ideyası insan ayaqlarını araşdırmaqdan ilhamlanıb. Ümumilikdə ayaqların arxitekturası əllərdən qat-qat mürəkkəbdir. İxtiramız müxtəlif mühit və maneələrin öhdəsindən gələ və uyğunlaşa bilir. 450 qram çəkiyə malik olan bionik protez ümumilikdə 100 kilograma qədər yükə tab gətirə bilir. Bu cihazı fərqləndirən digər xüsusiyyəti isə onun yerə dəydiyi zaman zərbə enerjisinin 50%-ə qədərini udmaq qabiliyyətidir. Bundan əlavə yeni ixtira suya davamlı olduğundan istənilən hava şəraitində istifadə oluna bilər. Biz istifadəçilərin müəyyən bir işi yerinə yetirmək üçün ayaqlarını dəyişmədən həyatlarının hər günü istifadə edə biləcəkləri bir sistem yaratmağa çalışmışıq. Bu o deməkdir ki, biz bu prototipi həyatımızın istənilən şəraitində insan mühitində, məsələn suda, həm də insanların normal ayaqlarla işləməkdə çətinlik çəkə biləcəyi iş mühitlərində istifadə edə bilərik. Alimlər bu kimi protezlərin insan orqanizminin necə işləməsi barədə daha çox məlumat verməsini, tibb və biomühəndislik sahələrində tədqiqatlar üçün yeni imkanlar açdığını bildirirlər. Qeyd edək ki, ixtiranın unikal dizaynı ilə bağlı artıq 2 beynəlxalq patent əldə edilib. Protezin bir neçə prototipi Almaniya və Avstriyada tək ayaqlı amputasiyalarda, İsveçrə və Yaponiyada isə 4 ayaqlı və insana bənzər robotlarda sınaqdan keçirilib. İxtira demişkən, demək olar uşaqlıqdan bəri eşitdiyimiz, təsəvvürümüzdə canlandırdığımız uçan taksilər doğrudan da nə vaxtsa real ola bilərmi?
Deyək ki, oldu. Bəs bu nəqliyyat vasitəsinə tələbat olacaqmı? Braziliyada şirkətlərdən biri yaxın 2 il ərzində uçan taksiləri istifadəyə verməyi planlaşdırır və artıq minlərlə sifariş qəbul edilib. Adətən filmlərdə gördüyümüz uçan taksilər getdikcə reallığa çevrilir. Braziliyanın elektrikli nəqliyyat vasitələrinin istehsalı üzrə ixtisaslaşan şirkətlərdən biri San Paulo ştatında ictimaiyyətə yeni uçan taksinin prototipini təqdim edib. Təqdim etdiyimiz nəqliyyat vasitəsi 100% elektriklə işləyir və helikopter kimi havaya qalxa və eniş edə bilir. Hələ ki, təcrübəmizin ilk mərhələsindəyik. Hava nəqliyyat vasitəsi ilə multikopter və təyyarənin hibrididir. Vintlərin köməyi ilə şaquli vəziyyətdə qalxıb inən aparatda uçuş üçün qanadlardan istifadə edilir. İstehsalçılar deyirlər ki, bu dizayn sərnişinlərin daha təhlükəsiz səyahət etmələrini təmin edir. Modelin detal və funksiyalarının daha da təkmilləşdirilməsi üzrə çalışmalarımız davam edir. Bu, strateji tərəfdaşımızın təmin etdiyi maliyyələşmə sayəsində mümkün oldu. Daha da təkmilləşdirilmiş modeli 2027-ci ilə qədər təqdim etməyi planlaşdırırıq. Şirkət mütəxəssisləri uçan taksinin 100 metrə qədər hündürlüyə qalxa biləcəyini deyirlər. Nəqliyyat vasitəsi ümumilikdə 4 sərnişin və 1 pilot üçün nəzərə tutulub. Səyahət zamanı sərnişinlər təyyarədə olduğu kimi özləri ilə əl yükü də götürə biləcəklər. İstehsalçı şirkət bu ilin sonu, gələn ilin əvvəlində prototipin sınaqlarına başlanacağını bildirirlər. Artıq uçan taksi üçün 3000 ilkin sifarişdə qəbul edilib. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın.